məsələnin şərtində nə deyilir? Bir üç bucaq verilmişdir. AC tərəfin uzunluğu CB tərəfin uzunluğuna bərabərdir. Yəni bu, bərabər yanlı üç bucaqlıdır. Onun iki tərəfi bir-birinə bərabərdir. Həmçinin buradakı xətt. Həmin xətti tam işarələməmişik. Gəlin buraya bir nöqtə qoyub xətti ad verək. Bunu şua adlandıra bilərik. Çünki onun başlanğıc nöqtəsi C-dir. CD xətti buradakı AB parçasına paraleldir. Buradakı iki bucağın qonşu bucaqlar olduğu deyilir. Onlar X ilə işarələnib. Bu videoda X-in qiymətini tapmağa çalışacaq. Bu xəttin bu xəttə paralel olduğu deyilir. Gəlin bunu CD xətti adlandıraq. O artıq şua deyil. Hər iki istiqamətdə sonsuzdur. Buradakı paralel xətləri üçüncü bir xətlə kəsişməsindən alınan bucaqların ölçülərini tapa bilərik. Bildiyiniz kimi, buradakı xətt, gəlin onu başqa rənglə ifadə edək. CB xətti iki paralel xətti kəsən üçüncü xəttdir. Gəlin, bu paralel xətləri bir qədər aydın çəkək ki, kəsəni də yaxşı görə bilək. Bu bucaq X üstəgəl 10 dərəcədir və buradakı bucağa uyğun bucaqdır. Bu da həmçinin X üstəgəl 10-dur. Bu X üstəgəl 10 olarsa, qarşılıqlı bucaqlar olduğundan bu da X üstəgəl 10-a bərabərdir. Başqa sözü desək, bu daxili çarpaz bucaqlar uyğun bucaqlardır. Bu halda bu bucaq X üstəgəl 10-a bərabərdir. Bu iç bucaq bərabər yanlı iç bucaqdır. Odur ki, oturacağı bitişik bucaqlar uyğun bucaqlardır. Belə ki, bu X üstəgəl 10 olarsa, bu da X üstəgəl 10-a bərabərdir. Üç bucağın X ilə ifadə olunmuş hər üç bucağı bizə məlumdur. Onların cəmi 180-ə bərabər olmalıdır. Buradan X-i tapa bilərik. 2X üstəgəl X üstəgəl 10 üstəgəl X üstəgəl 10 180 dərəcəyə bərabərdir. X-ları toplayaq. 2X üstəgəl X üstəgəl X 4X-ə bərabərdir. 4X Sonra isə 10 üstəgəl 10 hesablanmalıdır, hansı ki 20-dir. Bu ifadə 180-ə bərabərdir. Hər iki tərəfdən 20 çıxaq. 4x bərabərdir. 160 alınır. Hər tərəfi 4-ə bölək. X bərabərdir. 40 alınır. Cavab hazırdır. X-i tapdıq. Əslində, X-in qiyməti ilə bucaqların ölçüsünü tapa bilərik. X üstəgəl 10 ifadəsini 40 üstəgəl 10 kimi yaza bilərik. Belə ki, buradakı bucağın ölçüsü 50 dərəcədir. Bu 2x-dir, yəni 2 vur 40 bərabərdir 80 dərəcə. Bu 80 dərəcəlik bucaq kimi görünmür. Odur ki, heç vaxt sadəcə diaqrama baxaraq məsələni həll etməyə çalışmayın. Buradakı bucaq 80 dərəcədir. Oturacağa bitişik bucaqlar isə 50 dərəcədir. 50 dərəcə, 50 dərəcə və 80 dərəcə. Onların cəmi 180 dərəcədir.